günlük vətən müharibəsində Azərbaycan xalqı bir dəmir yumruq olaraq yağı düşmənin başına zərbələr endirdi. Dəmir yumruğu isə xalqın iradəsi idi. O yumruq ki, 30 ildir qisas və torpağı azad etmək hissi ilə alovlanırdı. Vətən savaşında sizlərə bu torpağın neçə-neçə oğullarını tanıttıq və tanıtmağa davam edirik. O oğullardan biri də Cəllabad rayon Göytəpə sakini Qədirli Erkam Kamaloğludur. Erkam vətən müharibəsi zamanı 28 sentyabr könüllü olaraq cəbhəyə yollanıb və manqa komandiri kimi Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı rayonlarının işğaldan azad olunmasında iştirak edib. 21 oktyabr isə qrad mərmisinin yanına düşməsi nəticəsində ağır bədən xəsarətləri alıb. Qazimiz bu qədər ağır və acılı günlər keçməsinə baxmayaraq yenə də vətən sağ olsun, Qarabağ Azərbaycandır deyir. Biz də Kanal 13 kollektivi olaraq uca Allahdan şəhidlərimizə rəhmət, yaralı qazilərimizə isə tezliklə şəfa diləyirik. Salam aleykum, mən Qədirli Elkam Kamaloğlu. 1998-ci il dekabr ayının 7-sində Cəllabad rayon Göytəpə şəhərində anadan olmuşam. Hərbi xidmətimi Mensaylı Hərbi hissədə Hacıqabul rayonunda başa vurduqdan sonra vətənin müdafiəsi üçün 28 sentyabr 2020-ci ildə Cənab Prezidentimizin səfərbərliyi elanı ilə könüllü olaraq cəbhəyə yollanmışam və manqa komandiri kimi Füzuli, Cəbrayıl, Zəngilan və Qubadlı rayonlarının işğaldan azad olunması üçün gedən döyüşlərdə iştirak etmişəm. Oktyabrın 21-i axşam saatlarında qırat mərmisinin yanıma düşməsi nəticəsində ağır xəsarətlər almışam. Ağciyərim, qaraciyərim, bağırsaqlarım zədələnib, iki qabrıqam sınıb, sağ böyrəyim qərpə yarası alıb, sol qolum dirsəkdən sınıb, sol əlim sınıb, ciddi travmalı, ümumiyyətlə işləmir. Yenə də vətən sağ olsun, Qarabağ Azərbaycandır.